Göycaylar rayon məhkəməsində hakim Elxan Süleymanovun sədrliyi ilə hüquq müdafiəçisi İctimai Palatanın təhqiqat qrupunun sədri Vidad İskəndərovun məhkəməsi davam edir. Bu dəfəki prosesdə hüquq müdafiəçiləri Vidad Mirkamal, Əmin Hüseynov, Navelə Cəfəroğlu, Səidə Qocamanlı, Səadət Bənləyarlı, mətbuat nümayəndələri, siyasi partiyaların fəalları, ATƏT nümayəndələri də iştirak edib. Müxalifət mətbuatının gündəmində saxladığı məhkəmə prosesinə maraq getkə artır. Şahid ifadələri ilə davam edən prosesdə günbəgün bir-birini təqzip edən qondarma faktlar ortaya çıxır. Vəkil Xalid Bağırov prosesin videolenta alınması, Fidan İsgəndərov iş üzrə adı keçən 11 zərərçəkənin hər birinin prosesdə iştirakının təmin olunması barədə vəsaitət qaldırıb. Dövlət ithamsı Nərman Ələkbərov vəsaitətlərə etiraz edib. Hakim vəsaitətlərin qəbul olunmadığını bildirib. Hüquq müdafiəçisinin saxlama şəraiti və özünün həkim müayinəsini kəsməsi barədə vəsadətin ikinci hissəsinin təmin ediləcəyi bildirilib. Vəkilin 5 nəfər zərər çəkmişinin və psixi xəstə Araz Ələkbərovun ifadələrinin işdən çıxarılması barədə vəsadətləri də təmin edilməyib. Ya püzvi şahid Rövşən Şərifov ötən prosesdə iştirak etdiyindən vəkilin vəsadəti ilə prosestdən çıxarılıb. Digər şahidlər ifadə verərkən vəkilin Vidadi İskəndərovun sualları qarşısında aziz qalaraq çaşğın durmadışıblar. İstintaq zamanı saxta ifadə vermələri ortaya çıxıb. Proses şahid ifadələri ilə davam edib. Bu ifadələrin əksəriyyəti istintaq zamanı verilmiş ifadələri təqzip edir. Xatırladığınız ki, Vidadi İskəndərov cinayət mərzəlləsinin 159.3-cü, vətəndaşı öz iradəsinə zidd səs verməyə məcbur etmək və ya onun səs verməsinə mane olmaq və 160.1-ci, seçki komissiyalarının işinə müdaxilə etmək və ya təsir göstərmə maddələri ilə təqsirləndirilir. Bu ittihamlarla o 3 ilə qədər azadlıqdan məhrum edilə bilər.